Salamlar, hər birinizi xoş gördük. Bu videoda sizə Time'ın yeni test bankının ikinci fəsli, ikinci bölməsi olan bilik haqqında, biliyin növləri haqqında olan testlərin izahını verəcəm. Gəlin, vaxt itirmədən elə başlayaq birinci sualdan. 60 dənə sualdır və hamısının izahını mən sizə təqdim eləyəcəm. Birinci sualda deyir ki, hansı dəyərləndirmə doğrudur? A variantı nə deyir? Spesifik və terminoloji biliklər faktoloji biliyin növləri olsa da onlar arasında bir bağlılıq yoxdur. Əgər mən eyni bir bilik növünün növləriyəmsə, təbii ki, bizi birləşdirən ortaq nəsə olmalıdır. Ona görə də bu cavabımız yanlışdır. Konseptual bilik faktoloji bilikdən asılı olmadan formalaşa bilir. Xeyr, konseptual bilikin əsas mahiyyəti öyrəndiyin faktoloji biliyi anlamaq, ümumiləşdirmək, öyrəndiyin faktoloji biliklər arasında əlaqə yaratmaq deməkdir. Ona görə də B variantımız da yanlışdır. Aslı olaraq formalaşır. Seydə nədir? Konseptual biliyin mövzunu dərindən öyrənilməsində rolu önəmli deyil. Xeyr, əksinə, biz orada anlayırıq, dərindən başa düşürük. Ona görə də bu da yanlış bir cümlədir. D-də metakognitiv biliyin məzmunun öyrədilməsində bir təsiri yoxdur. Əksinə, böyük bir təsiri var. Və prosedural bilik özündə fəaliyyət ardıcılığını ehtiva edir. Bəli, prosesi ardıcılığı ehtiva edən biliyimiz prosedural bilik hesab olunur. Keçid alaq ikinci sualımıza. Şagird koronavirustan qorunmağın 3 əsas xüsusiyyətinin nələr olduğunu bilir. Burada bizim açar sözümüz xüsusiyyətdir. Harada bir şeyin xüsusiyyətini, qaydasını, tərifini, yollarını öyrənmişəm və bilirəmsə, deməli ki, bu nə olacaq? Deklarativ, yəni faktoloji bilim olacaq. Ümumiyyətlə, bu necə gedir? Yəni, bilirəm ki, deyiliblər, televizorda deyilib ki, 3 dənə əsas yolu, gigiyenanı qoru, maska tax, məsafə saxla. Bunu biz artıq bilirik, öyrənmişəm və mən bunu bilirəmsə, deməli, bu nə olacaq? İlkin bilim, yəni faktoloji bilim olacaq. Daha sonra keçid alıq üçüncü suala. Konseptual fikirlə bağlı verilmiş fikirlərdən bir hansı yanlışdır? Deməli, yanlış olanı axtarırıq. Konseptual bilik məfhum və anlayışlara əsaslanan mürəkkəb bilikdir. Bu düzgün cavabdır. Bəli, biz demişdik ki, anlayışlara əsaslanan mürəkkəb bilikdir. B variantında nədir? Bu zaman şagird müxtəlif hadisələrlə bağlı anlayışlara sahib olur. Bəli, ola bilər. Şagird müxtəlif anlayışlar arasında oxşar və fərqli cəhətlər, bəli, biz demişdik ki, iki dənə əşya, hadisə, anlayış arasındakı oxşar və fərqli cəhətlər, yəni onların əlaqələnməsi konseptual bilikdir. Sonra D variantında nədir? Konseptual bilik faktoloji biliyə əsaslanır və məntiqi düşüncə tələb edir. Bəli, bu da düzgün variantımızdır. Faktoloji biliyə əsaslanmalıdır və orada məntiqi düşüncə niyə görə olur? Çünki demişdik ki, biz bilik... taksonomiyanın anlama səviyyəsi bərabərdir konseptual bilik və anlama səviyyəmiz də birbaşa məntiqi təfəkkürlə bağlıdır. Belə də baxanda sən konseptual bilikdə əlaqə yaradırsan, nəyinsə oxşar və fərqli cəhətlərini ortaya çıxarıb təhlil edirsən, ona görə də bəli, məntiqi düşüncə burada bizə lazımdır. Və Y variantına baxaq, konseptual bilik tapşırığın icrası üçün bir neçə addımdan ibarətdir. Xeyr, addım məsələsi, ardıcıllıq məsələsi, bunlar hamısı prosedural bilikdədir. Ona görə Y variantımız yanlışdır. Dördüncü sualda biliklə bağlı yanlış fikir hansıdır? Yenə də şagird qəbul etdiyi bilik kognitiv və metakognitiv analizlərdən keçirməlidir. Bəli, keçiririk. Biliyin qəbulunda şagird aktiv tərəf olmalıdır. Bəli, olmalıdır. Nəzəriyyə və modellərlə bağlı anlayışlar konseptual biliyə aiddir. Bəli, biz demişdik ki, harada model və nəzəriyyə ilə bağlı bilik varsa, bu konseptual biliyə aiddir. Öyrənilər alqoritm şəklində mütləq tətbiq edilməlidir ki, prosedural bilik formalaşsın. Xeyr, belə bir şey yoxdur. Çünki biz elə köhnə prosedural bilik qaydasından, bu ilki yeni bilik qaydasından, belə deyək, müzakirəsini aparan zaman əsas vurğulayırdıq ki, hal-hazırda tətbiq etməsən belə, prosesi bilsən, alqoritmi bilsən belə prosedural bilik hesab olacaq. Ona görə də sadəcə yolunu bilmək belə kifayət edə bilər. Və Y variantında baxaq yenə də faktoloji biliyin heç damısı şagirdə öyrədilmir. Bəli, dünyada nə çox bir faktoloji bilik, nə çox deklarativ bilik. Mən onun uşaqlara hamısını öyrətmirəm ki, hansılar lazımdır onları öyrədirəm. Ona görə də burada cavabımız oldu D variantı.
Keçid alaq 5-ci suala. Müəllim şagirdə bədii təsvir vasitələrinə aid nümunələr verərək onları 3 adda qruplaşdırmağı istəyir. Burada deməli 2 dənə açar söz nəzərinizə çatdıracağım. Nümunə göstərirəmsə anlamışam konseptual bilikdir. Qruplaşdırmaq da yenə də konseptual bilikdir. Bunu biz artıq bilirik. Ona görə cavabımız olur A variantı. 6-cı suala baxaq. Müəllim şagirdlərə həftə ərzində hansı növ strategiyaların onlar üçün faydalı olduğunu müəyyənləşdirməyi tapşırır. Harda strategiya varsa, orada nə var? Metakognitiv bilik var. Ona görə də 6 da cavabımız olur D variantı. 7-ci suala baxaq. Prosedural biliklə bağlı fikirlərdən hansı yanlışdır? Ardıcıl şəklində icra olunan addımlar seriyasıdır. Bəli, ardıcıllıq. Avtomatikləşmir, yəni düşünülmədən tətbiq oluna bilmir. Baxın, yanlış variantımız elə B variantıdır. Çünki biz əksinə demişdik ki, prosedural bilik dəfələrlə tətbiq edildikdən sonra artıq avtomatikləşir və vərdişə çevrilir. Düşünülmədən sən artıq onu icra edirsən, ona görə B variantı yanlışdır. C-də yenə də lazımı addımlar sabit və ya dəyişkən şəkildə icra oluna bilər, bu düzdür. Prosedur kimi qəbul olunan bacarıq alqoritm üsullardır, düzdür. Dəqiq fənlərdə misal, məsələ, həlli bu biliyin tətbiqinə əsaslanır, düzdür. Deməli, düzgün cavab variantımız oldu, 7-də B variantı. 8-ə baxaq, uyğunluq pozulmuşdur. Sürünənləri ekoloji qruplara ayırmaq. Qrupa ayırmaq, bəli, bu konseptual bilikdir. Qrupa ayırmaq, qruplaşdırmaq, əlaqə yaratmaq, bunlar hamısı gedir nəyə? Konseptual biliyə. Düsturları yada saxlamaq üçün strategiya, bəli, metakognitiv bilikdir. Xətti tənliyin həll yolunu bilmək, prosedural bilikdir, bəli. Türkmənçay müqaviləsi 1828-ci ildə bağlandığını bilmək, faktolojidir, tarixi faktı öyrənmişəm, bilirəm. Göllərin axarlı və axarsız olduğunu bilmək, konseptual bilik yox, faktoloji bilikdir. Çünki bu, coğrafiya kitablarında var ki, göllər axarlı və axarsız olmaqla iki yerə bölünür. Axarlı göllərin xüsusiyyəti necədir, axarsızlar necədir, hansılar nümunədir buna? Deməli, E variantımızda konseptual yox, faktoloji olmalı idi. 9-cu suala baxaq, uyğunlaşmanı düzəldirik. Deklarativin iki növünü verib bizə və nümunələr verib. Novruz bayramı nə zaman olur? Vaxt nə zaman sualı varsa, tarixi bir faktı bu və spesifik biliyə gedir. Atmosfer nədir? Nədir sualı? Atmosferin tərifi və yaxud da atmosfer sözünün mənasına gedib çıxır. Ona görə də bu olur terminoloji. Eyni ilə piramida nədir də vəziyyət eynidir. Gülüstan müqaviləsinin nə vaxtda? Yenə də spesifikdir. Deməli, 1-ə B-si, 2-ə A-D. 1-ə B-si, 2-ə A-D. Düzgün cavab variantımız nə olacaq? E variantı. Bu neçənci sualımız idi bizim? 9-cu sualımız A variantı oldu. Daha sonra 10-cu suala baxaq. Şagird coğrafiyadan verilmiş mövzunu öyrəndikdən sonra düşünür ki, mövzunun sonundakı özünü yoxlama suallarını cavablandırmaqla yeni dərsin nə dərəcədə qavradığını yoxlaya bilər. Burada yenə də özünü yoxlama, özünü refleksiya, özünü qiymətləndirmə kimi məsələlər ki, ortalığa girdi. Bu, gedir metakognitiv biliyə, yəni üstün biliyimdir. Daha sonra 11-ə baxaq. 11-ci sual bizim qarşımıza tez-tez çıxır. Bu misraların mahiyyətini dərk edən şagird də biliyin hansı növü formalaşacaq? Kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Baxın, burada mahiyyət dərk etmək, anlamaq, misraların mənasını anlamaq, başa düşmək, bu dərin, yəni faktolojidən nisbətən mürəkkəb bilikdir. Ona görə də konseptual biliyimiz olacaq. Misranın mahiyyətini dərk etmək şagirddə biliyin konseptual növünü formalaşdıracaq. 12-yə baxaq. Müəllim şagirdlərdən stop işarəsinin nəyə görə 8 güşəli olduğunu və yol hərəkətinin tənzimlənməsini bu işarənin vacibliyini araşdırmağı tapşırır. 8 günəyə görə 8 güşəlidir. Bax, bunu başa düşmək lazımdır, anlamaq lazımdır. Yenə də deyirəm, anlamaq harda varsa nə olacaq? Konseptual bilik olacaq. 13-cü suala baxaq, metakognitiv biliklə bağlı hansı fikir yanlışdır? Səmərəli öyrənmək üçün müxtəlif üsulların seçilməsidir. Səmərəli öyrənmək üçün müxtəlif üsullar seçmək, bəli, bu düzgündür.
Biz yanlış axtarırıq. Öyrənməyi öyrənməklə bağlı biliklərdir. Bəli, biz elə metakognitivin tərifində hər dəfə bunu vurğuluyuruq. İnsanın öz güclü və zəif tərəflərini bilməsi ilə bağlıdır. Bəli, refleksiya edəcək, özünü qiymətləndirmə edəcək. Bu metakognitivə aiddir. Hadisə, yer, insanlar, tarixə aid olan informasiyalar, bunlar faktoloji bilikdir. Metakognitivlə əlaqəsi yoxdur. İdraki proseslər də metakognitivə aiddir. 14-cü suala baxaq. Respublikanın flora və faunasının qorunma yollarını fərqləndirərkən şagird biliyin hansı növü formalaşdıracaqdır? Baxın, deməli bu deməkdir ki, mənim qarşımda flora və faunanın qorunma yolları var. Mən sadəcə onları belə deyək fərqləndirirəm. Deməli ki, bildiyim biliklər arasında əlaqə yaratmağa çalışıram və ona görə də cavabımız nə olacaq? Konseptual bilik olacaq. 15-ci sual. Şagird verilmiş dövlətləri idarə etmə quruluşlarına görə ayırmalıdır, yəni idarə etmə quruluşlarına görə qruplaşdırmalıdır. Qruplaşdırmaq yenə də bizə hara aparacaq? Konseptual biliyə aparacaq. Çox sadə suallardır gördüyünüz kimi. 16-cı sual. Uyğunluq pozulub. Balığın mexaniki olaraq necə emal olunmasını bilmək. Necə emal olunmada bir ardıcıl proses var. Deməli, bu konseptual bilik yox, olmalıdır prosedural bilik. Ona görə də elə A variantımızda uyğunluq pozulub. Yenə də digər variantlara da baxaq. Güclü, zəif tərəflərimizi yazmaq metakognitivdir, düzdür. Üsulları bilmək, reaksiya aparılma üsullarını prosedural da düzdür. Ölkə qruplaşdırmaq varsa konseptual da düzdür. Və dünya okeanı 4 hissədən ibarət olmağını bilmək faktolojidir. Bu da düzgün variantımızdır. 17-ci suala keçid alaq. Müəllim şagirdə instinkt, düşüncəli fəaliyyət və təfəkkürü fərqləndirməyi tapşırır. Burada yenə də fərqləndirmək var, anlayışlar verilir və sən onları fərqləndirirsən, yəni o anlayışlar arasında əlaqə qurursan. Deməli ki, yenə də nə olacaq? Təbii ki, konseptual bilik olacaq. 18-ci suala baxaq. Şagird informatika dərsində Word sənədində səhv yazılmış sözləri düzgünləri ilə əvəz etmək üçün nəyi etməli olduğunun ardıcıllıqla deyil. Bax, birinci burada ardıcıllıq məsələsi var ki, bizi onsuz da bildirir ki, mən hansı bilik növüyəm. İkincisi də bu, yəni bir taktika deyil, bir strategiya deyil. İnformatikada bəlli bir qayda var ki, Word-də əgər səhv yazmışsansa, onu necə düzəldə bilərsən, hansı ardıcıllıqdan keçərək düzəldə bilərsən. Deməli ki, bu proseduraldır, yolunu, həll yolunu bilirəm bu şeyin. 19-cu suala baxaq. Müəllim şagirdə tapşırır ki, esse yazarkən mətnin tərkib hissələrinin ardıcıllığına xüsusilə diqqət yetirsinlər. Yenə də gördüyünüz kimi burada ardıcıllığa riayət eləyəcəksə, ardıcıllığı tətbiq eləyəcəksə, deməli ki, nə olacaq? Prosesdən keçəcək uşaq və prosedural bilik olacaq. 20-ci suala baxaq. Müəllim şagirdlərdən çaldıran döyüşünün nə zaman baş verdiyini soruşur. Çaldıran döyüşünün nə zaman baş verməsi bizi aparır faktoloji biliyə. Çünki bəllidir, yəni 1514-cü ildə deyirsən ki, baş verib. Və bunun baş verməsi səbəbini nə zaman soruşuramsa, deməli ki, bu nə olacaq? Terminoloji deyil. Çünki mən demirəm ki, çaldıran nə məna verir. Mən deyirəm ki, nə zaman baş verib. Yəni, bu gedəcək nəyə? Spesifik biliyə olacaq. Üzr istəyirəm. 21-ci suala baxaq. Müəllim şagirddən istilik və elektrik hadisələrinə uyğun fiziki kəmiyyətləri ölçmə, hesablama aparır. Ölçmə, hesablama aparmağın yollarını, bax, bura qədər bir dən görürsünüz ki, gəlib oxuyurlar və deyirlər ki, bu proseduraldır. Amma diqqətli baxmaq lazımdır. Görək, bizdən nə istəyir yenə də. Hesablamalar aparmağın yollarını bilib-bilmədiyini yoxlamaq məqsədilə ona suallar ünvanlayır. Baxın, burada gördük ki, artıq dəqiq olaraq biz cümləni sona qədər oxuduq və gördük ki, proseduraldır. Niyə görə? Çünki uşaq suallara cavab verəcək. Sadəcə verdiyi sualların cavabı necə olacaq? Ölçmə, hesablama ardıcıllığı ilə bağlı məsələlər olacaq. Yəni, burada da bir ardıcıllığı bilmək var. Ona görə də cavabımız olacaq prosedural. 22-ci suala baxaq. Şagird ingilis dili müəlliminin tapşırdığı yeni sözləri öyrənməzdən əvvəl özünə sual verir. Hansı üsuldan istifadə etsəm sözlərin həm mənasını, həm də yazılışını daha möhkəm yadda saxlaya bilərim? Deməli, uşaq öz-özünə bir yol, bir strategiya, bir plan fikirləşir. Yəni, bu nədir artıq? Üstün biliyimdir, yəni metakognitiv biliyimdir. 23-cü suala baxaq. Hansı fikir doğrudur? Metakognitiv bilik
Ardıcıl şəkildə atılan addımlar. Ardıcıllıq varsa proseduraldır, səhvdir. Biz nəyi axtarırıq? Doğrunu. Şagirdlər biliyin ötürməsinə yalnız onu pasiv şəkildə qəbul edən yox, eyni zamanda da aktivdirlər birincisi, həm də ötürən rolunu oynaya bilərlər. Terminlər konseptual biliyə yox, faktoloji biliyə aiddir. Prosedural bilik şagirdin özü haqqında biliyi yox, ardıcıllıqdır. Öyrədici olması informasiya seçici şəkildə təqdim edilməsi vacibdir, bəli. Bunu qeyd eləyək ki, mən hər informasiyanı uşağın qarşısına qoya bilmərəm. Mən o informasiyanı seçməliyəm, uşağın marağına, uşağın yaş səviyyəsinə uyğun olan bir informasiya təqdim eləməliyəm uşağa, ona görə də seçici olmalıdır. 24-cü sual. Şagird fiziki tərbiyyə dərsində kəndirə dırmaşmaq üçün hansı texnikadan istifadənin lazımlı olduğunu bilir? Texnikadan, yəni bir ardıcıllıqdan, hansı ardıcıllıqla mən dırmaşacağım kəndirə? Deməli ki, nə olacaq? Təbii ki, prosedural biliyim olacaq. 25-ci sual. Müəllim şagirdlərin qravitasiya sahəsinə dair məsələlərin həlli üçün lazım olan texnika və metodları necə bildiyini yoxlama məqsədində tapşırır verir. Deməli ki, burada da yenə də nə olacaq? Texnika, metod tətbiq edən zaman bir ardıcıllıq olacaq və prosedural bilik olacaq. Ümumiyyətlə, biz bilirik də alqoritm, texnika, metod, bunlar gedir prosedural bilik, model, nəzəriyyə gedir konseptual bilik. Daha sonra 26-cı sual. Müəllim şagirddən xarici dildə yeni sözləri daha yaxşı yadda saxlamaq üçün hansı üsullardan istifadə etdiyini siniflə bölüşməsini xahiş edir. Deməli, bu sözü yadda saxlamaq belədir ki, hər biri, hər kəsdə fərqli olur və hər kəsdə fərqli olan bir şey də mənim öz strategiyam, yolumdur ki, bu da nə olacaq? Metakognitiv bilik olacaq, strategiya, yol, öz üsul və vasitələrimi seçmək. Daha sonra 27-ci suala baxaq. Şagird yeni sözləri yadda saxlamaq üçün qeyd dəftərində həmin sözlərlə bağlı assosiasiyalar yaratmaq üçün onun üçün çox faydalı olduğunu dərk edir. Bax, yenə də özü üçün bir üsul yaradır ki, sözləri mən yadımda saxlamaq üçün nə eləyəcəm? Assosiasiya yaradacağım, yenə də nə olacaq? Metakognitiv biliyi olacaq. 28-ci suala baxaq. Müəllim şagirddən qonşu regiondakı mədəniyyətləri bir neçə xüsusiyyətlərinə görə ümumiləşdirmək istəyir. Yenə də mən sizə açar sözlər vermişdim. Ümumiləşdirmək harda varsa bu konseptual biliyə nümunədir. Ümumiləşdirirəmsə deməli konspektləşdirirəm və bu olur konseptual bilik. Daha sonra 29-cu suala baxaq. Müəllim şagirddən tarixi hadisələrin xronologiyasını daha yaxşı necə yadında saxladığını soruşur. Baxın, burada da yenə də yadımda xronologiyanı illəri yadımda saxlamaq hərədə bir cür formada ola bilər. Məsələn, mən illəri bir-birinə əlaqələndirərəm. Biri, nə bilim, əzbər öyrənər və ona görə də bu da nə olacaq? Hərənin öz yolu, metakognitiv bilik olacaq. 30-cu sual. Şagirdin zamanı geoloji dövrlərə ayıraraq onları bir-birindən fərqləndirmə. Birincisi, burada fərqləndirmək var. İkincisi də biz artıq bilirik ki, geoloji dövrlərlə bağlı olan biliklər konseptual biliyə aiddir. Ona görə də cavabımız elə olacaq. 30-cu sualda A variantı. 31. Texnologiya dərsində müəllim şagirddən tikiş maşınını işlək vəziyyətə necə gətirildiyini soruşur. Bu tikiş maşınını işlək vəziyyətə gətirəndə bu proses olacaq da. Nə bilim, qoşacağam, biraz nə bilim, o tərəf, bu tərəf. İndi mən bilmirəm tikiş maşını necə hərəkətə gətirir, tam deyə bilməyəcəm. Və bunun ardıcıllığı var, bir proses var, ona görə də prosedural bilik olacaq. 32-ci sual. Abituriyentin ali məktəbin müəyyən bir ixtisasına qəbul olmağa hədəf qoyur və hədəfinə çatmaq üçün gündəlik rejim təyin edilir. Hədəf, özü üçün rejim təyin etmək, bunlar da, belə deyək, mənim üstün biliyimdir, metakognitiv biliyimdir. Özüm üçün bir yol, strategiya fikirləşirəm. 33-cü sual. Müəllim şagirdlərə musiqi parçasını dinlətdikdən sonra bəstəkarın kim olduğunu soruşur. Bu artıq mənim hafizəmlə bağlıdır. Əgər mən nə zamansa o musiqiyə qulaq asmışamsa və bəstəkarının kim olduğunu bilib qulaq asmışamsa, deməli mən onda bəstəkarın adını deyə biləcəm. Asmamışamsa, beynimdə, hafizəmdə yoxdursa deyə bilməyəcəm. Deməli ki, nə olacaq? Faktoloji biliyim olacaq. 34-cü sual. Fizika dərsində şagirddən maddələrin mexaniki xassələrinə dair məsələləri həll etmək tələb olunur. Həll edirəmsə, prosesin içərisinə girirəm və olacaq nə? Təbii ki, prosedural bilik olacaq. 35-ci sual. Deklarativ biliklə bağlı fikirlərdən biri yanlışdır.
Biliyə idraki fəaliyyətin istənilən mərhələsində rast gələ bilərik. Bəli, bu deklarativ bilik ümumiyyətlə idrak fəaliyyətinin, yəni idrak taksonomiyasının bütün o səviyyələrində hamısında bizim rastımıza çıxa bilər. Hər hansı bir tapşırığın icrasını necə edəcəyimizi bilmək, necə edəcəyimizi bilmək bu deklarativ yox prosedural bilikdir ilə B variantı yanlışdır. Yenə də digər variantları da oxuyaq ki, deklarativ bilik beynimizdə möhkəmlənsin. Terminlər biliyin bu növünə aiddir, düzdür. Dəqiq məlumatları özündə əks etdirir, düzdür. Bilik növlərinin formalaşmasında mütləq deklarativ bilikdən istifadə olunur. Bu da düzgün fikirdir. Deklarativ bilik belə deyək də bizim təməl biliklərimizdir. Digər bilik növlərini də inkişaf etdirmək üçün gəlib dönüb dolaşıb gəlib biz metakognitiv bilik, faktoloji biliyə gəlib çıxırıq. Yəni bütün biliklərin kökü faktolojidir. Daha sonra 36-cı sualımıza baxaq. Şagird maya göbələyinin bir yoxsa çox hüceyrəli orqanizmlərə aid olduğunu deməlidir. Bax bu da biologiya kitabını açanda orada var, bir hüceyrəli, yoxsa çox hüceyrəlidir maya göbələyi. Yəni, dəqiq bir faktor, ona görə də nə olacaq? Faktoloji bilik olacaq. Daha sonra 37-ci suala keçək. Biliyin öyrədilməsi ilə bağlı hansı fikir yanlışdır? İnformasiyanı seçici şəkildə təqdim etmək lazımdır. Bu düzgündür, bayaq yuxarıda da dedim. Biliyi şagirdlərə seçici formada ötürmək lazımdır. Bəli, bu da düzgündür, bayaq bu da yuxarıda qeyd elədik. Bilik ötürdükdən sonra şagirdlər onu kognitiv və metakognitiv fəaliyyətlərdən keçirməlidirlər. Bəli, bu da düzgündür, idraki və üstün idraki fəaliyyətlər. Şagirdlər biliyin ötürülməsi zamanı onu sakitcə qəbul edən tərəf olmadılar. Xeyr, aktiv olmalıdırlar və bir dənə də dedik ki, bilik təkcə ötürülmür, yəni şagirdə ötürülmür. Yəni şagird təkcə biliyi qəbul etmir, eyni zamanda da ötürən rolunu oynaya bilər hal-hazırda kurikulumda. Yenə də yeyə də baxaq. Biliyin öyrənilməsi zamanı müəllimin fasilitator kimi çıxış etməsi əldə olunan biliyin daha yaxşı yada saxlamasına kömək edəcək. Bəli, yəni ki, uşağı burada gedib biliyi özünü kəşf etməsinə şərait yaratmağımız daha məqsədə uyğun və daha yadda qalan olar. 38-ci suala baxaq. Şagird də ibtidai icma və quldarlıq quruluşunun meydana gəlməsi, inkişafı və tənəzzülü dövrlərini bir-birindən fərqləndirmək tapşırılır. Yenə də fərqləndirmək sözünü gördüyünüzsə, deməli nə olacaq? Bu biliklər arasında əlaqə yaratmağa çalışırıq və bu da konseptual bilik olacaq. 39. Müəllim şagirddən insanı keçdikləri digər canlılarla müqayisə etməsini istəyir. Yenə də müqayisə var, yəni insanla digər canlıları bir-biri ilə əlaqələndirmə var və konseptual bilik olacaq. 40-cı sual. Şagird laboratoriyada təcrübə apararkən maddələrin qarışdırılma ardıcıllığını bilmədiyindən reaksiya uğursuz alınır. Ardıcıllıqda problemi varsa deməli ki, onda prosedural bilik, ardıcıllığı yadında saxlama biraz zəif inkişaf edib, ona görə də ardıcıllıq yenə də prosedural biliyə bizi apardı. 41. Şagird ona verilənləri hüquqların və vəzifələrin başlığı altında qruplaşdırarkən, yenə də qruplaşdırma nədir? Konseptual bilikdir və cavabımız olacaq 41-də B variantı. 42-yə baxaq. Şagird kitabda verilən üç bucağa nəzər salanda anlayır ki, onun sahəsini hesablamaqdan ötürü ilk növbədə hündürlüyün uzunluğunu tapmalıdır. Deməli, baxdım. Və ardıcıllığı yadına düşdü ki, mən üç bucağın sahəsini necə hesablayayım? Ona görə də bu ardıcıllıq olduğuna görə, həll etmə olduğuna görə nə olacaq? Prosedural bilik olacaq. Daha sonra 43-cü suala baxaq. Şagird cümləni sintaktik təhlil etməyin qaydasını bilməsi. Yenə də təhlil eləyən zaman müəyyən bir ardıcıllıqdan keçirsən, proses var burada. Ona görə də cavabımız nə olacaq? Prosedural bilik olacaq. 44-cü sual. Uyğunluğu müəyyən edək. Deməli, 44-cü sualımız harada başlayır, harada qutarır. Deməli, 44-cü sualda baxaq. Ümumiləşdirmələr bu gedir hara? Konseptual bilikdir. Bir getdi B-yə. Daha sonra... Özü bilik, sadəcə bilik, bu nə olacaq? Bu deklarativ olacaq. Özü haqqında bilik olacaq metakognitiv, üç getdi deyə. Metod, texnika, bunlar prosedural bilikdir, deməli 4 getdi 3-ə. Təsnifatlar, bunlar konseptual biliyə aiddir. Daha sonra modellər, deməli modellər, nəzəriyyələr, bu da konseptual biliyə aiddir. Alqoritm, ardıcıllıq, bunlar prosedural bilikdir. Strateji bilik, metakognitiv bilikdir.
Və terminoloji bilik, deklarativ bilikdir. Deməli, 2-9 ilə başlayan olmalıdır. 2-9, 1-5-6, 4-7 və 3-8. Yəni, düzgün cavabımız nə olacaq 44-də? C variantı olacaq. Daha sonra keçək 45-ə. Müəllim şagirdlərdən fərd, ailə və kollektiv kimi anlayışlar bir-birindən fərqləndirmək. Yenə də fərqləndirmək varsa, biliyimin növü nə olacaq? Konseptual bu anlayışlar arasında əlaqə yaradıram. 46-cı sual, hansı dəyərləndirmə yanlışdır? Biliyin bütün növləri bir-biri ilə sıx əlaqəlidir. Bəli, bir-biri ilə əlaqəlidirlər. Daha sonra konseptual bilgin formalaşmasına əsas rolu faktoloji bilik oynayır, bəli, oynayır. Şagirdlərin akademik nəticələrinin yüksək olmasına bilgin metakognitiv növünün əhəmiyyəti böyükdür, bəli. Mən sizə demişdim ki, metakognitivi həmişə belə yadda saxlayın, super zəka, ən üstün zəka, akademik nəticəm yüksəkdir. Faktoloji biliklər olmadan da prosedural bilik formalaşa bilər? Xeyr, biz dediyi üçün ümumiyyətlə faktoloji bilik yerdə qalan digər biliklərin həyata keçməsində bir rol oynayır, bir belə deyə, başlanğıc rolunu oynayır. Ona görə də D variantımız yanlışdır. Prosedural bilik tətbiq etməsək belə formalaşa bilər? Bəli. 47-ci suala baxaq. Şagird himnin dövlət rəmzi kimi əhəmiyyətini anlayır. Harda anlamaq varsa, məğzin başa düşmək, o şeyin əhəmiyyətini başa düşmək varsa, deməli ki, burada biz axtarmalıyıq konseptual biliyi. Yəni, 47-ci sualımızda düzgün cavab variantımız C variantı. 48-ci sualda hansı fikir yanlışdır? Faktoloji biliyi terminoloji və spesifik olmaqla iki yerə ayrılır, bəli. Konseptual bilik ayrı-ayrı faktoloji bilik arasında əlaqə yaradır, bəli. Prosedural bilik tətbiq olunduqdan sonra əldə olunan nəticə faktoloji ola bilər, bəli ola bilər. Tətbiq olunandan sonra ola bilər ki, bir dənə cavab tapdın. Bildin ki, tutaq ki, 5-in üstünə 6 gəlmək prosedural bilikdir. Axırda cavab aldın 11, o artıq olur faktoloji bilik ola bilər. Konseptual bilik faktolojiya nisbətən abstraktdır. Bəli, abstrakt sözünün mənası nədir? Mücərrəd deməkdir. Riyazi əməliyyatların aparılması zamanı bir proses olacaq, ardıcıllıq olacaq. Ona görə faktoloji yox, prosedural bilik olmalıdır. 49. Şagird özünü qiymətləndirmə zamanı biliyin hansı növündən istifadə edir? Özünü qiymətləndirmə bərabərdir metakognitiv biliyə. 50. Müəllim şagirdlərə musiqi dərsində bəstəkarın əsərlərinin adlarını öyrədir. Öyrənmə prosesi nəticəsində adı öyrənirəm və beynimə yazıram, hafizəmə getdi və bu sadəcə mənim ilkin aldığım deməli məlumatdır, yəni faktoloji bilikdir. 51-də yenə də hansı fikir yanlışdır? Biliyi ötürərkən şagird onu olduğu şəkildə qəbul etməlidir. Xeyr, belə bir şey yoxdur. Uşaq biliyi, ötürülən biliyi, informasiyanı başa düşdüyü kimi qəbul edir. Yəni, üzr istəyirəm, deməli, bilik ötürülərkən onu anladığı şəkildə qəbul edir mövzusu biraz yanlışdır. Çünki ola bilər ki, mən uşağa biliyi səhv istiqamətdə ötürürəm, o da səhv başa düşər. Yəni, burada əsas ötürməkdən asılıdır. Müəllim əksinə uşağa şagirdə biliyi necə ötürür, hansı şəkildə ötürürsə, uşaq onu elə də qəbul edir. Ona görə də A variantımız burada yanlışdır. Prosedural bilik tətbiq olunduqdan sonra alınan nəticə faktoloji konseptual ola bilər, düzdür. Hüceyrəni təşkil edən hissələrin adlarını bilmək faktolojidir, düzdür. Özü haqqında bilik metakognitivdir, faktoloji, terminoloji və spesifik olmaqla iki yerə ayrılır. Deməli, yadımızda qalsın ki, uşaq biliyi necə varsa elə də qəbul edir. Üzr istəyirəm, qəbul etmir, anladığı kimi qəbul etməlidir. Olduğu kimi yox, anladığı kimi olmalıdır. 52-ci suala baxaq. Şagirddən xarici dildə dinləmə qabiliyyətini inkişaf etdirməkdə ona faydalı olan yenə də strategiyalar deyirsə, deməli nə olacaq? Metakognitiv bilik olacaq. Daha sonra, üzr istəyirəm, 53. 53. Aha, şagirdin suda quruda yaşayan heyvanların adlarını bilməsi biliyin hansı növüdür? Bu suda quruda yaşayan heyvanlar biologiya kitabında açırsan konkret olaraq nümunələr verib, yəni öyrəndin, yadında qaldı və ortalığa çıxardırsan. Ona görə də burada düzgün variantımız nə olacaq? Faktoloji olacaq. Niyə görə terminoloji olmur? Çünki burada mən tərif demirəm. Demirəm suda quruda yaşayan heyvanlar nədir? Və yaxud da suda quruda yaşamaq nə deməkdir? Bunu demirəm. Mən sadəcə onların, heyvanların adlarını deyirəm, ona görə də bu faktoloji biliyim olacaq. 54, yəni spesifikdir, sadəcə burada spesifik olmadığına görə biz faktolojini seçirik. 54-cü sual, uyğunluq gözlənilmişdir. Terminlər, konseptual bilik yox, faktoloji bilik olmalıdır. Metodlar,
prosedural bilikdir. Bəli, bu düzgün variantımızdır. Metodika bacarıq proseduraldır, ümumiləşmə konseptualdır, strateji metakognitivdir. 55. Bu niyə belə oldu? 55. Müəllim şagirdlərə dostluq mövzusunu keçərkən dostluğun həyatımızdakı əhəmiyyətini öyrədir. Yəni, uşaqlara belə deyək ki, dostluğun əhəmiyyətini başa salır. Onlar da başa düşürlər və ona görə də konseptual bilik hesab olunacaq. Anlama, əhəmiyyətini anlama, konseptual bilik olacaq. 56-cı suala baxaq. Yenə də uyğunluq pozulmuşdur. Bizdən istəyir. Faktoloji bilik terminlər düzgündür, strateji bilik metakognitivdir, düzdür, özü haqqında bilik metakognitivdir, düzdür, algoritm proseduraldır, düzdür, metod yox, modeldir konseptual bilik, metodlar isə prosedural biliyə aiddir. Yəni, burada uyğunluğun pozulan cavabı 7. 57-ci suala baxaq. Fikirlərdən hansı yanlışdır? Biliyin qəbulu zamanı kognitiv və metakognitiv fəaliyyətlərin əhəmiyyəti böyükdür, bəli. Çünki dedik ki, uşaq biliyi qəbul edən zaman onu kognitiv və metakognitiv fəaliyyətlərdən keçirir. Şagirdlər onlara ötürülən bilikdən özləri üçün bir məna çıxara bilməlidirlər. Bəli, bu bayaqçı deyirdi, uşaq biliyi olduğu kimi, yox anladığı kimi qəbul etməlidir. Yəni, özü üçün oradan bir məna seçməlidir, özü üçün lazım olanı seçib ayırmalıdır. Şagird biliyin ötürülməsinə pasiv yox, aktiv rola malik olmalıdır. Yəni, C variantımız yanlışdır. Bilik əldə edərkən idrak proseslərdən keçirir, düzdür. Faktoloji, konseptual, prosedur olaraq və metakognitiv olaraq təsnif edirik, düzdür. Deməli, C variantımız yanlışdır. Uşaq biliyi pasiv yox, aktiv şəkildə qəbul edir. 58. Müəllim şagirdlərdən quşların nə üçün suyun altında yaşaya bilmədiklərini soruşur. Nə üçün səbəb-nəticə əlaqəsidir? Səbəbi ortalığa çıxartmaq konseptual bilikdir. Yəni, quşların müəyyən xüsusiyyətlərini öyrənir uşaq və oradan mənanı başa düşür ki, bunlar niyə görə suda suyun altında yaşaya bilməzlər? 59-cu sual. Müəllim şagirddən 20-ci əsrdəki dünya müharibələrini fikirləşir. Niyə müasir dövrdə müharibələrin baş vermədiyini soruşur? Yəni, 20-ci əsrdəki müharibələrlə hal-hazırdakı günümüzdəki müasir dövrü əlaqələndirirsə, deməli ki, nə olacaq? Konseptual bilik olacaq. Və yaxud da anlayır da burada uşaq, niyə görə ki, hal-hazırda o qədər müharibə baş vermir? Və sonuncu, 60-cı sualımız, şagirdə bioloji proseslərin xüsusiyyətlərini sadalamaq tapşırır. Sadalamaq, pilusda xüsusiyyətini sadalamaq, qaydanı sadalamaq, tərifləri demək, tərkibinə daxil olan maddələrin adlarını sadalamaq, bunlar hamısına gedir, faktoloji bilik gedir, ilkin məlumat gedir. Bu da oldu sizin Time-ın ikinci fəsli, yenik test kitabının ikinci fəsli olan biliyin növlərinin 60 sualının da izahı. Ümid edirəm ki, anlaşılıqlı oldu. İzlədiyiniz üçün təşəkkür edirəm.